Bugün yekşənbə günü Xarazm Avtomobil Bazarındamız dostlar. Şurik Sparkçı bratımız yaxa gəldik. Bir daha da sizlərə 4-5 avtomobillərini göstərdim. Əgər kimdə kim kredit alacaq olsa, ikiləmçi krediti, Dagora, gelişib, bölüb bərərə alacaq olsa, ya barter edəcək olsa, ya jini Sparklarını, Damaslarını, öz avtomobillərini satacaq olsa, benim al telefon qılıb. Satışı mümkün. Sizlərə nömrəni göstərdik etəmən, şu nömrə telefon qılıb bara verəsizlər. Yenə şundan nömrələri dostlar. Bu da xalasa bir əksətdən gözətə verəmiz. Mənim satı alama? Kia no deyəm bu. Yaxşı. Damaz. 2019-cu il bu. Damaz 2019-cu il. Bir boyunda klasiyası var. Bir yaxında. Hava işəndir. 208 nürgən 80 milyondan gəlişib verəmiz. Üstündə. Hava üstündə gəlişib verəmiz. Yaxşı. Ha, Sparklanam göstərəm. Şu bırak boyunda kraska var ekan dostlar. Yıkılı, döndərili ötnətməyəm bu. Hı-hı. Sihalanam ötkən. Bu 2019 83 min yürgən 100% radın o 100 milyondan gəlişib bərəmiz. Üstündə. Kraskadan nə yapsınız? Radın o 100% radın o. Metalla bax. Metana bax. Metallarına bax. Metallarına bax. Möləkən bax. Hı-hı. Hadi bir haftasını çürür verəm. Çənç faiz isə bu? İkinci faiz isə lüks kondisyon. Faiz hissələri bilə aydın da. Meydana var mı, yox mu, şuna nəm qoşayım? Bu 2020-ci il bu. Hı-hı. 60 min yürgən, 100% radnoy, 4 yumuşak balon taza, metana bağ, həm bir radnoy maşını. Hı-hı. Baxasa 113 milyon sonra. Çeşməsə? Keçməsə, lütfən, sənin. Həm məsə, keçməsə. Yaxşı. Rəsiyə, sənə cavab var. Vay, 100% keçidir, bana bu, 2021-ci il 65 min yürü, 68 min yürü tuttu. Propanda maşın, 4 yumuşak balon, şuhol, polikən mi acaba? Metanı yox, propanda. İkinci faiz isə. Baxası 113 milyon buna. Yaxşı. Gəlişib bərəmiz. Nəriyisi? Bu, bizə dənməz. Qəsirlə dənməz. Ağır. İkinci faiz isə. Polik, çıxol, həmə özləri var. Kimin 2014-cü il bir eşkində kraskiya var, 140 min yürgən 80 milyondan gəlişib bərəmiz. Hı-hı. Dinlədə səhərə bu. Gəldin geçtəm. Bunda ya? Bunda stopları, Zaten üç kameraları ha? Hem mevcut otel var. 80 milyondan gelişip verelim. Arası ne? Bu 2018'inci yıl bu. 2018. 2018. Bu iki kalenin de klasikası bu. Akan diyor. Havayım bu sokunda. Aşağı daş dediğinin de klasikası. Bakası 95 milyondan gelişemiz. Hı hı. İkinci faizsə lüks kondisioner, metan boş balona mövcə bataya. Haa, 95 milyondan gəlişir. Bu nə? 2020-ci il avtomat. Əpkələrimiz, singillərimiz basa bəyəm, hadi gəlsi basa bolandı oğlum. 2020, 52 min yurtdurdu. Maşının iş oranında kasiyası var. Baxası 125 milyondan gəlişəmiz. Üstündə? Üstündə gəlişib bərəmiz. Benzində maşın, avtomat qalıb. Bu nə? Əpkələri, sapaları, singilləri, sosa bəyəm al, alıb bərşəyiniz mümkün. Avtomat qoroşu, iyi pulu. Telefon rəqamlaşımı? 97-lik 458-6905 rəqamlarına, şürük, şip, spar. Hə, şorunda yenə bunə sənət otəli, əgər kimdə kim?
hovli joyini sotacak bo'lsa, kvartiralarini sotacak bo'lsa, sotiladigan avtomobillari bo'lsa, ishlab chiqarishlarini reklama qildiracak bo'lsa, dushonlarini rivojlantirib, xaridorlarini oshiracak bo'lsa, 99'lık 508 1990 rakamlarını telefon kılınma dostlar. Barıp, çıraylı kılıp, reklama kılıp, halkımıza görsetip verelim sizlere. Hadi Kiyan'a geçelim. Şu Kiyan'ım sizlere hazır abzor kılıp, çıraylı kılıp, görsetip verelim dostlar. Yine Kiyan'ın duruşunu gördü İslam. Dümyaman duralar. 360 gradus kamerası var eken. Kia ne odayken bu indi Kuda Kasım? Kia Sportage. Aha. Kaç yıl? 23. Yürgeni? Yürgeni 60 bin yürgeni. Aha. Motoru çelik? Motorunu bilinmeli ki muvazine düşürünme. Aha. Seçti. Bu 400 bin o. Bu 400 bin. Telefon nömer? 100 faiz maşı. 94'lik 590-90-95. Hı. Size içine bir kata göstertip verir misin? Yok. Az gün. Diyelim indi. Hı. Biz külçoy dostlukları var eken noktan. 360 gradus kameraları var, CD'nin pametleri var. Tak, bakoyunu ligrof kakılışları, bakoyunu lingenle eken yiğin alıp duradık. Tak. Karman kardan dedi. Kolonkeleri dostlar, yaman emez. Arkana aşağıdan kurup kesin edek ama. Böyle değil mi? Sidine pametlerini neden atıp ettik konum ki de sidineleri. Tak. Galalotta daima funksiyası var eken. Ruşnoyu bunda yine. Tak. Arka konumdan açıp bekler. Dalını blejni. Patpalnik tumanki hem öz var. Tak. Bekanda yine telefonu alıp koyuş funksiyeleri. Gromki monitor. Так. Бәк монитор эшләде икән шунда. Бәкендә cruise control. Һәм нәрсәләр бар икән. Kia автомобиле. Так, мониторны күрттүсләр, җиде ям шунда ва җазибадар автомобиль. Так, менә 12 ватлык телефон зарядлаш функцияләре бар икән, беспроводной зарядчик бар икән. Bunda yine tağa tepelike çıkkanda çüşkende hafta koltları var iken sitoforla da maşini otomatik ölçüp bizim rastkotunu kemek edip burada onun neyse var iken bunda yine 4 diske bollular tartadı iken nesini yurtdursula skorsları cüddeye mecaip bolganı avtomobilden birisi bunda yine sidine podogrev var eken, sidine abdufan var eken, rol podogrevim var eken dostlarımda. Yine belirinde yine stekan çiklerini koysanız da bol alı. Start stop natif ettik, yine start stopları. Monitor hem özleri bu. Patalokumuz dostlar. Yurtdışılar, panorama lük bilen cihazlangan. Ve arka tarafları imanın koza. Yani. Yap oluşum için ama sikettelikine ve heybetlikine indeslere arkasına çık göstermiş. Eğer kimde kim kızık kalmasa başında telefon rakamlarını ayıttırıp ötürdük. Arkasına mı açıp versek bulam? He? Arkasına açıp versek bulam? Ooo kan. Pul da açtı dostlar. Yine ama ne 12 voltluk arkadan ne var ki? Yine setke paketlerini ildirip koyadan mı nesi var ki? Bir de dökülüp saçılıp atmayın. Şöyle ildirip de gitmeyiz. Yine bir de eminin nesi var ki? Bunu karıştırı. Buna koşup böyle arkada sambufer var ki. Yaman emez. Yine. Bildim yaman. Arkada zat limit kameraları ben buraya. Oo. Arkanız otomatik lastik. Yap oluşum gelmez dostlar. Video tahmin de. Tahmin de gene. Resurs kiler yok ya.
Şunun mülahisə dostlar, videorolikimiz, yəkillimiz sağ-salamət bulasla bərçə-bərçəngizə işinin zor avtomobillərini alıqsarınızını, minibir işlərinizini Allahımdan sonra qalamız dostlar. Görgəndə görüşkünçə sağ-salamət bulunlar. Allah razı olsun bərçə-bərçəngizdən şu videorolikimizin axırına çək görüb bizəni qollab-quvatlayıb yegən yurttaşlarımız üçün dostlar.